Salam değerli dostlar. Bugün tarixi bir gün yaşayırıq. Bugün qeyri-müəyyən bir dövrə qədər kafeler işləməyəcək və bugün 28 Mart 2020-ci ildə bəlkə də bir tarixə düşən bir gün yaşayırıq. Sonuncu dəfə kafedə oturmuşuq. Ailəmlə də oturmuşam. Bəlkə bir aya, bir də belə bir şeylə rastlaşacaq, bəlkə iki aya, bəlkə bir ilə. O dünyanın havadarlarının kefindən asılıdır. Getdikcə məhdudlaşdıra gedirlər, amma insan həmişə güclü olur. Bir vaxtlar Slavyanlar uzaq Sibirə qorxurdular getməyə, türklər getdi, qədim babalarımız getdi, dedi, yəni burada da yaşaya bilərik, Afrikanın ən isti yerinə də getdilər, Tundurada, çox yerlərdə yaşadılar, ən ağır dönəmlərdə belə, kataklizmlər dövründə belə insanlar yaşamağı bacarıb, ən çətin məqamlarda belə. 900 gün Leningrad, indiki Sankt-Peterburq mühasirədə qalanda insanlar nə cür dözə bilibsə, yəni onun bəlkə də çox adam onun tarixini detallarına qədər bilmir. Yaşayıblarsa, Dərbənd ərəblər tərəfindən uzun müddət işğalda qalınıb, axırı suyunu da kəsiblər, amma yenə də müqavimət göstəriblər. Yəni insanlar dözür təbiətin şıltaqlığına, özünə bir çıxış yolu tapır. Bu da hələ ki ailəmizlə, sevdiklərimizlə bir yerdəyik, vətənimizdəyik, çətin bir məqama rast gəlməmişik. Davam eləyir. Ona görə sıxıntıya lüzum yoxdur, üzüntüyə lüzum yoxdur. Belə də davam eləyir. Sadəcə bu tarixi məqam deyək. Tarixi məqamı dedik. Artıq 28 mart, yəni bu gecə saat 12-dən kafeler, çay evləri, restoranlar işləməyəcək. Ancaq belə çatdırılma, yeməklərin çatdırılması kimi məqamlar olacaq, şərait olacaq. Ona görə kim bugünkü bu tarixi günü yaşayıbsa, eyvallah olsun deyirəm. Davamı da olacaq inşallah. Amma bu biraz yarı zarafat, yarı gerçək olsa da sizə bu məlum karantinla bağlı, dünyada baş verənlərlə bağlı hər gün biraz gündəlik astroloji proqnozlarda fikirlər deyəcəm. Ayrıca da çıxışım olacaq. Hamınıza uğur olsun, vəhdət olsun, birlik olsun, gözəllik olsun, sağlamlıq olsun. Sağ olun, gələn görüşlərə qədər.